Deyir ki, mən filan kəslə evlənəcəm, xoşbəxt olacam. Evlənir, görür xoşbəxt olmadı. Elə bilir ki, aldığı mal zayi çıxıbdı. Aparır qaytarır fabrikaya. Mən boşanıram bu oğlandan, mən boşanıram bu qızdan. Hə. Başa düşmür ki, siz ona görə əziyyətli yaşayırsınız ki, siz əziyyətli yaşamalısınız. Çünki siz kalsınız. Yəni əziyyətli yaşayanların indi hamısı kaldır. Hə, mütləq. O əlamətidir də. Məsələn, motor normal işləmirsə, onda əlavə səslər olur. Gəlsən ustanın yanına, usta deyir, buradan səslər gəlir. Ailədən səslər gəlirsə, gülüş səsindən başqa, o ailədə problem var, müalicə eləmək lazımdır ailəni. Kaldır insanlar, yetişməyiblər. Hə, və düşürlər bunun üstünə nikah institutuna. Ha, nikah alınmayan bir şeydir. Baxın, evlənənlərin çoxsu boşanır. Evlənənlərin çoxsu ona görə boşanır ki, siz artıq ailəni janr kimi daşımaq istəmirsiniz. Siz elə xəyal qurmusunuz ki, bu ailə məni xoşbəxt eləməlidir. Ailə səni xoşbəxt eləməyəcək. Sən nəsənsə, öz tayı da Allah sənə gətirib çıxaracaq və siz bir-birinizi bəyənməyəcəksiniz 1-2 ildən sonra. Siz bir yerdə yaşayasa, amma qədim kitabların yaxınlaşması necə idi? Deyir ki, hər kəs öz karmasına uyğun insanla rast gəlir. Quran da deyir, kafiri kafirə, mömini möminə. Bizim buxalteriyada səhv olmur yəni. Qayıdırlar birdən yoxlayır, mənim maaşımı səhv hesablayıblar. Orada deyir ki, yox, heç bir səhv yoxdur. Sənin tayıva rast gətirmişik. Sadəcə olaraq sən tayınla yaşaya bilmirsən. Halbuki səni niyə görə tayıva rast gətirmişik ki, sən özünün güzgüvə baxasan, özünü düzəldəsən. Yəni əslində onu qarşıma çıxardıb ki, hə, sən özünü təkmilləşir. Siz iki dənə bülöv daşı kimisiniz. Bir-birinizə sürtülə-sürtülə kamilləşirsiniz, mükəmməlləşirsiniz. Burada fayda var, Quran deyir. Sizin həyat yoldaşınızda xoşunuza gəlməyən cəhət əslində sizin üçün faydalıdır. Bir buna da baxın. Hə, ikiniz də kamil adamsınızsa, xeyli yetişmiş adamsınızsa, hə, onda ümumən sizin xoşbəxt ailəniz olacaq. Çünki insanca yaşamağı bacarırsınız. Bir çoxu insanca yaşamağı bacarmır, demək ki, olmayacaq. Onun qohumluq münasibətləri də eyni cür fiyaskoya düşəcək. Çünki adam yetişməyibdi. Adam bütün münasibətlərə problemli girəcək. Və ondan sonra deyəcək ki, hə, nikah sistemindən imtina eləmək lazımdır, qohumluq institutundan imtina eləmək lazımdır. Bizim məktəblərimizin hər birində problem ola bilir. Quraqsırsız biri görürsünüz ki, filan məktəbdə, nə bilim, məktəbin həyətində narkotik satıldı, nə bilim, bir uşaq vurdu, o birisini öldürdü və yaxud da ki, müəllimlə şagird. Belə hallar həmişə olub, həmişə də olacaq. Məktəbləri dağıtmalıyıqmı? Məktəblər həmişə olmalıdır. Ailə də belə bir şeydir. Burada neqativ şeylər axtarırlar, elə bir ki, o şeydə puskuda durmuş şey kimi. Nə kimi? Ki, bir xəta olan kimi həmən sirena verirlər. Bir filan kəs ailəsində, nə bilim, adam, şey, kişi qadınını öldürdü. O birisi, o kişi qadınını öldürsə, o ailədə problem var. Və o problem hər ikisinin vasitəsilə yetişibdir. Təkcə bir tərəfin deyil. Yəni, öldürən bəydirsə, hər ikisində də. Hər ikisində də. Onlar bir-birini, siz qayıdın onların bir lenti fırlayın arxaya, qayıdın onların toy gününə. Görəsin necə sevinirdilər evlənəndə. Görmürdülər kim kimdir.